Çön geriye. Kaldır ellerini. Ben isteyememişim. Kardeşim onu istememiş adıyla. Rəis Əhməd Rəcəblidə köhnə beton zavoda əməliyyat qrupası göndərin. Cinayət hadisəsi baş verib. Oğlum, Turalım, məni bağışdın. Anam qurbanı sənin məni bağışdın. Bağışla beni oğlum. Sen koruyabilmedin. Koruyabilmedin. Hiçbirinizi koruyabilmedin. Oğlum. Ona göre yuhularıma girirdi de. Ona göre yuhularıma girirdi ki baba yanıma gel. Ben niye bunu istememirdim? Niye istememirdim? Pisliğinden anoraya her şeyi istedim. Sen yoksa ne Turan yoksa. Ben sensiz ne diyeceğim? Ne diyeceğim ben bana? Telaşma muhtarım, telaşma yavaş yavaş. Hoş geldin amkişi. Hemşehrin değişiğinde. Telaşma, sağ ol, sağ ol. Necəsən? Yaxşısan? Yaxşıyam. Ben yaxşı sağ salamat qayıdıb gəldin evi ayıbdım. Xoş gəlmişsən ata. Necəsən? Sağ ol, sağ ol. Muhtar əmi, xoş gəlmişsiniz həmişə evinizdə yaşayınızdə. Sağ ol. Bəs, Gülzar ağabeyi? Qəbir üstünə gedib, gələr indilərə. Haradan bildi o? Mən demişəm. Məcbur olub dedim. Gərək məndən öyrənikdə. Xoş gəlmişsən, əmi. Sağ ol, qızım. Bizi tək buraxın. Ağa, əlbəttə ol. Otur kızım, otur. Bilirim güzel. Bunu ben sana evvelden demeliyim. Ama neyliyim ki diyebilmem. Diyebilmirdim. Çalışırdım ama diyebilmirdim. Ama sen onu bilmelisin ki. Gülzar. Sen çok mert oğul büyütmüştün. Sen güzel anasın.
Güzel de evlat büyütmüştü. İndi ne niye ki? Talihi bir oldu. Niye bana hiç ne demedin? Muhtar abi niye gizlettin benden? Hiç olmasa... Turalı... Son demesin de yanımda. Ellerini tutardım, gözlerine bakardım, bağrıma basardım onu. Hiç olmasa bunları yer yerdim, indi bu kadar yanmazdım belki de. Muhtar abi. Bala derdin hadi, onu ben bilirim. Onu siz bilmezsiniz. Bak, buram parça parçadı. Ben balam yoktu. Benim bundan haberim olmadı. Ben bilmedim. Ben nece anayım. Ben ne pis anayım. Duralımı görmedim. Ben balalarımı kavuşacağım günü hasretten gözlüyorum. Hasretten. Muhtar abi. Size bir söz diyeyim. İncimirim. Küsmürüm sizden. Buna hakkım yoktu. Ama getirem ben. Biliyorum kızım. Biliyorum. Sen benden demesen de incimisem. Buna hakkım var. Ama eyleme kızım. Gitme. Senden yok. Ondan incimişim. Ben bunu demeseydim size hürmetsizliği elemiş olurdum. Aile gururam Muhtar abi. Aile gurur. Ha, Nergis. Nergis bana demişti hastalığında. Sen uşak değilsen güzel. Senin hayatında neyin yakışı olduğunu sen daha güzel bilirsin. Aile kurursan, ne diyeyim? Gelecek aile hayatında ben ancak seni hoşbekliğe arzuluyorum. Allah seni hoşbekt eylesin kızım. Hoşbekt. Kaldı ki... isterim onu bilesen ki... ben hemşe senin yanında. Bunu bil. Bize göre çok eziyet çektin sen de. Pis günümüzde yanımızda oldun, bize sahip çıktın. Ben bu yaşlılığı unutmayacağım Muhtar abi. Hakkını halal eyle. Sen de hakkını al öyle. Hoşbekt ol. Gülsar, Vugar gerek. Ben gidip. Git kızım, git. Özünüzden uzayat. Firuze sağ ol. Her şeye göre. Hakkını halal eyle. Halal hoşum. Sağ salamat. Yaxşıyım.
otur kabağına. Ay bala, bu kız da çıkmak bilmedi hamamdan. Aysu, ay Aysu. Ay kızım çıktı ayda. Öldüm ki ben. Ne diyeceğim ben? Allah, ben ne diyeceğim şimdi? Adam gelip bizi öldürecek beni. Vallahi öldürecekler. Ne diyeceğim ben? Aysu, sen de değil ha. Ne inirsen sen içeride? Çıkmak da bilmirsen. Heç ne? Tez ol, git mətbəxdəki qabları getir, yıx stolun üstünə. Atağın gələn vaxtıdır. Yaxşı. Bizi cəmaatın içində biyabır elədiyi bəs deyil. Hələ bir tapşırıb da ki, süfrə açın. Açdıq. Deyə gözün aydın. Gəldilər. Gəldilər. Xoş gəlibsiniz. Yetdi. Vüqar, bilmirəm, düz edirik, səhv edirik. Amma mənim içimdə bir qorxu var. Güzdür. Narat, inan mənə, hər şey yaxşı olacaq. Gidək. Gidək, gidək, gəl. Gel içeri, geç lan, geç. Gel, gel. Sağ ol. Gelin, hoş geldiniz, gelin. Tanış olun. Anam xanım, kızım Aysu, oğlumsa Zaur. Gülzar, Terlan.
ne yerdi? Mən elə bildim şəhərin içində qalacaq. Bura dünyanın axırdı ki. Heç axşamlar gəzməyə düzənməli yer də yoxdur. Ay qızım, yaxşı bəsdir. Atan indi eşidə. Görürsən hələm tələsik gəlmişik. Nə olubdur? Sakitləş. İçin o blokdur. Belə. Nəsə, siz qalın burada, mən də gedim. Atamla danışım, görüm nə olur. Cavid, bəlkə biz də səndən gedək? Hə də, burada gizlətməli nə var ki? Birinci özüm gedim, görüm, hələ bir məni qəbul edəcək yoxsa yox. Yəni, hamımız birdən çıxmayaq da qarşısına. Birinci izah edeyim ki, bir ailəm var, 18 yaşında qızım var, sonra apararam sizi. Gərək mən sən o vaxt deyəndə evdəkilərə deyəkdə. İndi necə deyəcəksən ki, ailəliyəm, 18 yaşında qızım var. Göçəsən o vaxt görmürdün mən nə vəziyyətdə idim, ha? O vaxt gəlmişdin də danışmağa. Danışmaq istəmədi məndən, qapıdan qovdu məni. Nəysə, siz otaqlara baxın, yerəşin, gedim görüm nə inirəm. Cavid, nə vaxt qayıtacaqsan? Bilmirəm, baxacam. Onda heç olmasa pul ver də. Bir şeylər alım, yol gəlmişik, acıq. Elə bu? Hələlik bir şey alın, yiyin, sonra görümdən yenirəm. Bu nədir? Bura nə gündədir? Bura evdir, nə gündədir bura? Afaq, bəs dədə qızım. Gün orada yaşadığımız ev buradan yaxşı idi ki. Düz deyirsən, orada daxmada qalırdıq, burada daxmada qalırıq. Atam deyirdi, belə evim var, belə evim var. Nə oldu bəs? Orada niyə qalmırıq, hə? Yoxsa getsəydi, bizi qapıdan qovacaqdılar. Ay qızım, nə olur bir sakitləş də. Atam birinci getsin, danışsın, barışsın, söz verib də bizi də aparacaq. Elə həmişə onun tərəfini saxla. Elə ona görə bugün deyik də. Görüb bizə neçə ildir zülüm verir, əziyyət verir. Sən vaxtında səsimi çıxarsaydın, indi belə olmazdı. Ay qızım, insandı da, o da bizim üçün əlləşir, vuruşur da. Alınmayan da alınmır da. İstəsə alınar. Sadəcə biz onun vecinə deyilik. İndi gəldi, atdı bizi bu daxmaya. Yaşayın burada. Ayıb deyil, hə? Utanmırsan sən? Adam atası üçün belə danışar, hə? Bezmişəm əlvizdən, səndən də, ondan da. Rədd olub gedəcəm əlvizdən. Neysə, gedirəm mən. Hara gedirsən qızım, hara? Hava almağa boğuluram mən. İyi gəlir bu evdən. Sən də pəncərəni aç, biraz havası dəyişsin. Ay qızım. Muxtar əmi, o dediyiniz yer buradır. Yaxşı, onda sən otur. Mən girim içəri, lazım olsam zəng eləyərəm, sənə gələrsin. Yaxşı, olun. Gəl. Aha. Həlam çıxır. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Mən də çay getim.
Yüreği tutu be, demiştin akı. Yüreğinde problem var. Ha. Yüreğini isteyen denemişti ama hayır olmadı. Gönül, her yüreğin öz yaşam dövrü var. Bir de demir dümürle kısmeti değişmiyor olur. Öyle değil, öyle. Ben özüm de bilirsin ki hapisteyim. Defne göre gelmişim. Çok sağ olsun hapishane müdüriyeti ki bana bu şeraiti yarattı. Ama Muhtar, mesele ondadır ki definden elavı ben seninle bir meselemi hal edemeliyim. Onlara sana danışmak istedim. Sen benim başıma gelenleri bilirsin. Sen hep sonundan elimdeki tüm ambiklerim elimden çıktı. Birce burada al. Bu da ki benim ailemin, uşaklarımın geleceği için lazımdı. Kardeşim sağ olanda yaşlı pis kuranı idare edirdi. Şimdi Ferhat tek kalıp ona göre de ben biraz narahatım. Siz narahat olmayın. Ben özüm işlerin hamısını halledeceğim. Sen hele çok çabansın. Senin yanında bir aksakal olsa daha yaxşı olur. Muhtarım ben seninle çoktan tanışam. Geçir derdi üçünü kesmişik. Demin olarak bir kapta yemeği yemişik. Sen gel Babik'te rehberliğe de. Hem özün kazanarsan hem de ki ben arkayın olarım. Yazılı Bey, aksakala niye eziyet versen ki? Ne diyorsan? Dedin ki senin diribaş kürkanın var. Onu da götür bir yerde gelin. Ferhat'a kömeyle. Kazım valla kürkan olmağına var. Bu biraz mesuliyetli işti. Deyirəm, biraz fikirləşim mən. Muhtar, nə fikirləşmək? Sən məni tanıyırsan, mən səni tanıyıram. Burada fikirləşməli bir iş yoxdur. Gəl, Leyli, gəl. Axşam mən sənə zəng edeyim. Fikirləşim, zəng edeyim. Yaxşı, nə deyirəm ki? Ben de tersine hapishaneye kayıtmalıyım. Akşam ben senin cevabını gösteririm. Oldu. Akşam ben seninle gidiyorum. Gidiş sen ötürüm, gidiş. Alo. Bu kişi bir türme yoldaşını getirip koyup başımızın üstüne. Zibilin birinden gözünü kurtarmıştık. He de. Şimdi bunu getirip salır boynumuza. Ama yok ya. Ne olur olsun bu aksakalı bunu reddetmek lazımdı. Yoksa el ayağımıza dolaşacak. Yaxşı. Oldu.
Sevmedim gözüm seni görmesin. Alçak. Ata, bir kulağız görmen ne diyeyim? İndi yanına düşme tanrın olmalı. Reddol buradan. Ata, aklıma... Kes sesini. İtir gözünü. Benim senin adında oğlum yoktu. Ben Kazım'la neçə illər həbsxanada otaqda qalmış. Aramızda düz çörək var. Bu obyekt işlətmək də belə bir şeydir ki, pul məsələsi var. Birdən işimiz getməsə, alınmasa, nə olsun, söz-söhbət olar, ona görə düşünürəm, fikirləşirəm. Yaxşı, narahat olmayın, narahat olmayın. Benim biraz o taraftan bildiğim var Gülvari. Dost tanışım da var. Ben elimden gelen kömeği diyeceğim size. Hem de bunun bir orada kaynoğlu var. Hiç gözüm ondan su içmedi. Çünkü Kazım bana teklif edeyen de onun hoşuna gelmedi. Nedir? Bir söz demeyeyim. Yani gördüm ki narazıdır bu meseleye. Muhtar Ahmet Değişen'in de bir tane uşağın öhtesinden gelmeyeceği. Görek de dedim ki akşam sana zeng edip cevabını diyeceğim. Nergis? Cavit? İstiyorsan tanımadım beni. Yani böyle değişmiş ha. Ama ben seni tanıdım. Hiç değişmem sen. Değişmişsin. Çok değişmişsin. Hoş gelmişsin. Kızındı. He, kızımdı. Melek. Allah sağ olsun. Çok sağ ol. Keçe içeri. Neçəliyi də əziyyət çəkirdim. Bilmirdim, qayıdım, yoxsa qayıtmayım. Sonra fikirləşdim ki, elə qayıtsam yaxşıdır. Nə qədər olmasa indi adamın vətəninin yerini heç nə vermir. Dedim, qayıdaram. Atamla bir təhər dil tapıb yaşayaram. Ana nə olsun, ay bala. Sən gələk elə o vaxtdan qayıdıb gələrdin. Elə fikirləşirdim, ay Allahım, nə inir bu, nə iş görür, nə yiyir, nə içir. Allah köməyin olsun. Gedəndən Allahın bir dənə telefonunu da qoyub getməmişdin ki, bir zəng eləyib xəbər tutaq. Şimdi nə bilim, o vaxt məni atam elə qovmadı ki, burdan.
Ondan sonra da heç kimlə əlaqə saxlamadım. Hamıdan küsmüşdüm. O vaxtı gəlmişdi də. Neynədi ki atam? Qovdu da evdən. Güya yenə gəlsə nə olacaqdı? Yenə qovacaqdı. Güya sən atamın xasiyyətini bilmirsən. Ha qız, canım yanıb soruşuram da. Nə soruşum da? Mən də bilirəm atasına görə çıxdı getdi. Ay oğul, bəs orada nə inirdi, nə iş görürdü, nə ilə dolanırdı? İşin gücün var idi heç olmasa. İşləyirdim, ey amma əziyyət. Neçə il dənizdə işlədim. Sonra xaricə göndərdilər. Oradan qayıdandan sonra da elə ora göndərirdilər, bura göndərirdilər, ora, bura. Hesablasa bu 15-20 ildə bir ili normal yaşamamışam. Elə bütün günü problemlər əl çəkmirdi məndən. Elə bir kimisə qarışı tutmuşdu mənim ki. Gətirmirdi. Heç cür gətirmirdi. Ay oğul, bəs atandan xəbərsiz icazəsi çıxıb getmişdin də. Atan xeyir duası olmayanda belə olacaq da. Yenə şükür bugünkü günümüzə sağ salamat çıxıb gəldi. İç çayı soyutma. Yaxşı, başa düşdük. İşləyə bilməmsən. Ailə də qurmamsan. Uşaqsa da yoxdur. Yox. Yoxdur. Bir ara münasibətim oldu, amma alınmadı. Sonra iş o qədər başından aşırdı ki, daha şəxsi həyatım barədə fikirləşmədim. Günay, ona sualdı verirsən qardaşıva. Day, bu qədər yox da. Cavid evlənsin, anasın da xəbəri olmasın. İki dünya dağıla belə şey ola bilməz. Cavid evlənsəydi, mənə xəbər eləyərdi. Elə deyil, ona qurban. Nə bilim, heç inanmazdım indiyənə kim evlənməsin. Evlənməyib lap yaxşı, biz evləndirərik. İnşallah, amin. Yaxşı, sən dur indi get, atam gəlsin, biz danışaq. İzah eləyək də hər şeyi. Sonra mən sənə zəng eləyərəm, gələrsən. Bir də gördün, yenə qovdu səni. Yox, heç yerə getməyəcək. Uşağım neçə ildən sonra sağ-salama çıxıb evinə gəlib. İndi harasa getsin? İndi elə şey yoxdur, qalacaq burada, vəssalam. Yox, heç yerə gedən deyiləm. Gəlsin. Məni oğlu kimi qəbul eləyir, eləsin. Eləmir. Bilsin ki, oğlu yoxdur. Mən də bilim ki, atam yoxdur. Çəviç. Uşaqlar, bugündən sonra nəsə bir probleminiz olanda Güzardan soruşa bilərsiniz. O sizə dəstək olacaq. Onların heç kimə ehtiyacı yoxdur. Nələri ölməyib hələ. Nə sözləri olsa mənə deyərlər. Sən heç narahat olma. Anam, mən elə demək istəmədim. Yəni, demək istəyirəm ki, Gülzar sənə də dəstək olacaq. Ehtiyac yoxdur.
Vüqar heç demədin, uşaqlar harada oxuyur? Hə, uşaqlar ikisi də universitet tələbələrdir. Abi, yaxşı. Oğlum 4-cü kursda oxuyur. Bu yıl sabah məzun olacaq. Qızımsa 3-cü kursda. Abi, yaxşı. Necə oxuyurlar? Dərslər necədir? Yaxşı. Gedəyəm səni göstərim, gəl. Hə, gəlin. Bu otaq da bizim otaq. Vüqar, Tərlan hələ ki burada qalsın. Evə öyrəşməyib, öyrəşənə qədər. Gülzar, sən bu evə qonaq gəlməmsən. Özünü qonaq kimi aparma. Vüqar, sən mən deyənə qulaq as. Xahiş edirəm. Yaxşı. Sən deyən olsun, heç bir problem yoxdur. Nə oldu? Səs səmirimiz gəlmir. Yoxsa xoşumuza gəldi ögəy ananız? Ay nənə, nəyə xoşumuza gələcəyi? Onsuz da əvvəldən razı deyildim mən. Ay nənə, köy biz nəsə desək nəsə dəyişirdi? Heç nə, o mənə qulaq asmır. Sizə qulaq asacaq. Bu dəqiqə onun əziz xələfi təzə arvadıdır. Özü də yanıb balalı. Elə bil ki, bura karvansaraydı. Bizə heç kim lazım deyildi ki. Gül kimi özümüz öz işimizi görürdük də. Hardan çıxdı ya bu? İndi Allah bilir bütün işlərimizə qarışacaq da. Ha, niyə qarışmır? Bayaq görmədin dərslərimizlə maraqlanırdı. Atamın yanında özünü göstərir. Ha, dərslərimizlə. Ay qız, özünü şirin salır da. Yoxsa ona nəyinə lazımdır? Siz nəyinirsiniz? Necə oxuyursunuz? Çox elə canı yanır. Tərlan, gəl. Ana, Güzdar gilə ailə otaq verdim. Hələ ki, qalsınlar orada. Siz də uşaqlar, xahiş edirəm, onları kömək edəyim. İndi hələ ki, təzədirlər bu evdə. Çox şeylərin yerini bilmirlər. Yaxşı? Ana, sənə işin var. Gələ bilərsən, zəhmət olmasın. Yaxşı. Gəl. Bugün evdəsiz, yoxsa dərsə gedəcəksiz? Yox, heç yerə getmirik, evdəyik. Deyəsən atamdır.
nədir? Gördüm. Görer ya birden. Yaxşı, yaxşı. Çıxır ama. Yayın gitti çatırım. Oldu. Kızım, ben çıxıram. Biraz işlerim var, yaxşı. Yaxşı. Güzel arada yersiz. Ha, uşağla biraz maraqlanıp darıxmasın. Tərlanma, yaxşı. Vüqar. Bir dəfə mənə qulaq asmadın. Bu dəfə belə eləmə. İcazə ver, hər şeyi sənə izah eləyim. Tam tanıyıram. Çətin qabiləsin məni. Mən sənin qızın deyiləm, nə də sən mənim anam deyilsən. Nə problemi var ki, Aysun'un? Sənə bəlkə ana deyim, hə? Ana, anacan. Mən o vaxta dedim, indi də deyiləm Firuzə. Mənim o adlı oğlum yoxdur. Mən hamiləyəm.